bir zəfər bayrağı sancdı zirvəyə. Mənim igidlərim, mənim ərlərim. Çökdü qarşısında əli uzunlar, hələ qarşıda da al zəfərlərim. Qurbandı canımız torpağımıza, hər qarış tutuyadır, ana vətəndir. Soylu atalardan igid doğular, aprel döyüşləri bir imtihandır. Titrədi torpağın, göyün ürəyi, dağların qoynuna səs-səda düşdü. Vüqarla baxırdı dərələr, düzlər, buludlar yalvarıb ayağa düşdü. Nə şirin dadın var, torpağım sənin. Ana qucağısan, yad məskən salmaz. Yüz illər nifrətin vardı nankora, ölüncə bu nifrət bir an azalmaz. Atalar öyünüb qürurlanırdı, şərəf imzasını atdı ordumuz. Qisas yangısı ilə elə yanırdı, arzu muradına çatdı ordumuz. Sınaqdan ağrı üzlə çıxdı bu vətən, analar sevincdən yaşlar tökürdü. Ordumuz Rəbbimdən bir güc almışdı, yağının başına daşlar tökürdü. Vətən övladları, şəhid balalar, halal torpağında rahat uyuyun. Qəhrəman oğullar qisas alarlar, bitər nəhayət ki bu haqsız oyun. Nə qədər vətən var, qoyduğun yol var. Köçəcək dünyadan minlər, milyonlar. Aprel bahar fəsli, bahar arzulu. Sizlə anılacaq o günlər, anlar. Min şeir, min dastan yazsam da yenə. Qələmim güçsüzdür bu hünər üçün. Nə deyim, nə yazım? Özüm bilmirəm. Fəridə qurbandı igidlər üçün.